Deməli, İlahə, biz bu günləri sual cavab edirik. İndiyə qədər keçdiyimiz bütün qaydalardan suallar verəcəm sənə. Birinci sualım belədir. Sözlərin quruluşu neçə növ var? 3 sadə, düzəltmə, mürəkkəb. Mürəkkəb sözlər necə yazılır? Əlifbanın ikinci hərfi hansıdır? Bir. Sadə söz deyim. Sadə söz, ağac. Bəli, qrammatik şəkildə qəbul edərsə də, yenə də söz sadə olur. Aid qanuna tabi olmayan sözdür. Kitab. Bəli, saitlər hansılardır? Saitlər A, I, O, U, E, Ə, İ, Ö, Ü. Bəli. Ucuz sözünün əks mənalı qarşılığı nədir? Mən ucuz, baha, qiymətli. Bəli. Neçə samit səsimiz var? Samit. 25 samit səsimiz var. Qarşılaşdırma bağlayıcıları hansılardır? Qarşılaşdırma bağlayıcıları ilə qarşılaşdırma. Amma, ancaq, lakin. Halaldır. Neçə nitq hissəmiz var? Neçə 11 nitq hissəmiz var? 5-i əsas, 6-sı əsas, 5-i də köməkçi nitq hissəsidir. Əşyanın adını bildirən nitq hissəsi hansıdır? Hərəkət bildirən bir söz deyil. Gəlir. Yaxşı, əşyanın sayını və sırasını bildirən nitq hissəsi hansıdır? Əşyanın sayını bildirən sıra. Bəli. Sıra sayları hansı şəkildə düzəlir? Öncə-öncə, hərf yazılan, öncə-öncə, rəqəm yazılan isə cız-cız. Bəli. Əlifbanın sonuncu hərfi hansıdır? Əlifbanın sonuncu hərfi. Kəpənək sözünə ə şəkildəsə artırsaq, söz necə tələffüz olunur? Kəpənəyə. Aha, halaldır. Cəm bildirən şəkildə hansıdır? Dəniz sözünə hansı şəkildə artırsa, düzəltmə söz yaranar? Bəli. Qaçmaq sözünə yaxın mənalı söz deyil. Yürümək. Necə? Yürümək. Yürümək. Şəkilçilərin yazılışına görə neçə növ var? Şəkilçilərin 2. Leksik və qrammatik. Hansı sadə sözdür? Bağban yoxsa bağlar? Bağlar sözü. Bağlar sözü sadə sözdür. Yaxşı. Səbəb bağlayıcısı hansıdır, balam? Səbəbin mətbəxəsini eləyəm. Deməli, çünki... Bəli, ona görə ki, çünki... Dodaqlanan saatləri sadala. O, U, Ü. Hansı doğrudur? Qəhrəman yoxsa qəhrəman? Qəhrəman. Bəli. İkinci hecada ə olsun. Qəhrəman. Bəli. Yeni söz düzəldən bir dənə şəkilçidir. Yeni söz düzəldən. Məsələn, dənizsiməni bayaq. Yəni, hansı şəkilçidir? Çıçıçıçıçı da ola bilər. Lıqlıqlıqlıqda, lıqlıqlıqda, çoxdur. Yəni, leksik şəkilçidir. Yeni söz düzəldən leksik şəkilçilərdir. Ən neçə cür yazılır? Ən şəkildisi. 4 cür. Bəli. Balıq və qulaq sözlərindən düzələn mürəkkəb söz hansıdır? Balıq. Uzadan da cavab var. Qayğı konkret yoxsa mücərrəddir? Qayğı sözü. Bəli. Əmr cümlələrinin sonunda hansı durğu işarəsi qoyulur? Nöqtə də qoya bilərəm. Sadə nöqtə. Hə, nöqtə qoya bilərəm. Məsələn, nida olur. Nida cümləsi olur. Bəli, bəli. Söz birləşmələri ən azı neçə sözdən ibarət olmalıdır? Bir dənə söz birləşməsi deyə bilərsən. Məsələn, təmiz ayaqqabı. Təmiz ayaqqabı, bəli. Yaxşılıq ismi konkretdir yoxsa mücərrəd? Yaxşılıq ismi mücərrəd. Qız sözünə larlər şəkildisi əlavə etsək, necə tələffüz olunur? Qızdar. Qızdar. Əhsən sənə biz. Sıra sayıdır. Sıra sayı birinci, ikinci. Köməkçi sözlərə aid bir xüsusiyyətdir. Leksik mənası olmur, yalnız qrammatik mənası olur köməkçi sözlər. Bir də ki, suala cavab vermir və düzdür, amma əsas nitqələri suala cavab verirdi. Hansı bağlayıcılardan əvvəl vergül qoyulur? Əvvəl vergül qoyulur, vərdə başlayıcılardan amma. Bəli, yəni qarşılaşdırma və səbəb bağlayıcılarından əvvəl vergül qoyulur. Mürəkkəb cümləni tamamlayaq. Müəllim dərsi izah etdi, amma... Ola bilər. Müəllim dərsi izah etdi, amma şagirdlər dinləmədi. Hansı bağlayıcı deyil, amma yoxsa ura? Hansı bağlayıcı deyil, amma yoxsa ura? Bağlayıcı. Ura bağlayıcı deyil. Sifətin sualları hansılardır? Sifətin sualları necə necə? Elə sahib bildirən sözdür ki, həm də hərəkət bildirən söz olsun. Həm sahib bildirsin, həm də hərəkət. Cümlədə işlət. Maşına min və yaxud min dənə... Bəli, bəli, doğrudur qızım. Maşına min hərəkətdir, min ədəd desəm çiçək, bəli, bu isə saydır. Hansı sözdə qoşa A saiti işlənib? İnşaat yoxsa müasir? İnşaat.
İnşaat sözünü bəli qoşa. İsmin sualları hansılardır? İsmin sualları kimi xatırlayır? Eyni sözün təşarı ilə yaranan mürəkkəb sözdür. Gecə-gecə səhər səhər tezdir. Doğrudur qızım. Neçə cümlənin qısası var? 3-5. Birləşdirmə bağlayıcıları hansılardır? Birləşdirmə bağlayıcısı və ilahə. Bəli, bəli. Xüsusi isimdir. Xüsusi isim məsələn ilahə. İlahə, doğrudur. Hansı ümumi isimdir? Ölkə yoxsa Quba? Bəli qızım. Barışmaq sözünün əks mənalı qarşılığı nədir? Əks mənalı barışmaq, savaşmaq. Yox. Əks mənalı qarşılığı. Barışıram. Uşaqlar kim deyirdi? Aha, doğrudur. Küsmək, barışmaq uşaqlar. Doğrudur, aferin sizə. Anam getdi cümləsini genişləndir. Anam bazara meyvə tərəvəz almaq üçün getdi. Doğrudur. İnkarda işlənən sözdür. İnkarda getmədi. Getdi, getmədi. Bəli. Yəni hansı şəkildə düzəlir? Ümmame. Bəli. Necə sualına cavab verin sözdə? Necə sualına? Qırmızı gül. Adı sözünün elə adı sözünə elə söz artır ki, birləşmə həqqi mənada olsun. Adı sözünə elə söz artır ki, həqqi mənada. Adı bibər. Bəli. Doğrudur. Bəs necə olar ki, məcazi mənada olsun? Adı söz. Adı söz. Həm xüsusi, həm də ümumi olan bir sözdür. Həm xüsusi, həm də ümumi olan sözdür. Həm nəcis. Nəcis. Doğrudur. Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Cümləsi fakt yoxsa münasibət cümləsidir. Faktdır. Hansı sıra sayıdır? Çoxlu yoxsa ikinci? İkinci. Təsdiq bildirən, hərəkət bildirən sözdür. Təsdiq edir. Gedir, oxuyur, bəli. Həm təsdiqdədir, həm də hərəkətdir. Ahəng qanuna tabi olan bir sözdür. Ahəng qanuna tabi olan söz ana. Ana, bəli.